Salam, hər vaxtınız xeyir olsun. 9-cu sinif riyaziyyat dərsliyindən səhifə 192-yə baxırıq. Dərsimiz ədədi ardıcıllıqlardır. Çalışma 6. E, deməli çalışma 6-da deyir ki, an = n kvadratı - 8n düsturu ilə verilən ardıcıllığın 20-yə, 48-ə, -15-ə, 0-a 4-ə bərabər həddi varmı? Varsa, bu həddin nömrəsi neçədir? Deməli, ardıcıllığın düsturu verilib. Ardıcıllığın düsturu AN = n2 - 8n-dir. A variantına baxırıq. Deyir ki, bu ardıcıllığın 20-yə bərabər olan həddi varmı? Varsa, bu həddin nömrəsi neçədir? E, deməli, biz 20-yə bərabər olan həddi tapmalıyıq. Yəni a n bərabər olmalıdı 20-yə. İndi gətirək, düsturda yerinə yazaq. Deməli n kvadratı - 8n a-nə bərabərdir. a-n də 20-dir. İndi bu 20-ni keçiririk sol tərəfə, müsbət idi, keçəndə olar mənfi. Deməli belə bir kvadrat tənliyi aldıq. İndi biz bu kvadrat tənliyi həll edib onun köklərini tapmalıyıq. Baxırıq ki, bu çevrilmiş kvadrat tənlikdir. Yəni n kvadratının əmsalı 1-dir. Biz bunun köklərini Vieta görə tapa bilərik. Deməli Vieta görə köklərin cəmi ikinci həddin əmsalının əksinə bərabərdir. Deməli ikinci hədd -8-dir. Bunun əmsalı -8-dir. Vieta görə bunun əksi olmalıdır. Yəni -8-in əksi olar müsbət 8. Köklərin hasili isə sərbəst həddə bərabərdir. Yəni -20-yə. İndi fikirləşə görək o hansı ədədlərdir. Bunları toplayanda 8 eləyir, bir-birinə vuranda isə -20 eləyir. E, deməli bunlardan biri olar müsbət 10, biri də olar -2. Yoxlayaq. Deməli 10-dan -2-ni toplasaq bu deyər müsbət 8. Onu da -2-yə vursaq bu deyər -20. Deməli düz tapmışıq. Biri oldu 10, biri oldu -2. İndi biz n-ə 2 dənə tapdıq. Birini 10 tapdıq, birinə də -2 tapdıq. İndi nəyə baxırıq? Deməli bu ardıcıllığın düsturudur. Burdakı n sıra nömrəsini göstərir. Sıra nömrədə ancaq natural ədədlər ola bilər. Yəni burdakı n daxil olmalıdır natural ədədlərə. İndi baxırıq n daha doğrusu 10 natural ədəddir. Yəni 10 sıra nömrə ola bilər. Yəni biz əşyaları sıralayanda və yaxud da sayanda 10-dan istifadə edirik. Amma -2 ola bilməz, çünki bu natural ədəd deyil. Yəni sıra nömrəsi -2 ola bilməz. Biz nə isə sıralayanda -2 deyirikmi? Xeyr. Ancaq natural ədədlər 1, 2, 3, 4 və s. kimi. Deməli bu -2 kənar köçdür. Deməli olacaq 10. Deməli bu ardıcıllığın 20-yə bərabər olan həddi oldu 10. Deməli belə edək, 20-yə bərabər olan hədd oldu Bizdən onu soruşdu, həddi varmı? Bəli, var. Deməli, o da neçədir? 10-dur. İndi biz onu burada yerinə yazıb e, yoxlasaq, həqiqətən də 20 alarıq. Yoxlaya bilərik. Deməli, olacaq a10. n-lərin yerinə 10 qoyuruq. Bərabərdir n-in yerinə 10 bunun kvadratı - 8 * 10. 10-un kvadratı 100 elniyər. 8 * 10-a vursaq 80 elniyər. 100-dən də 80 çıxsaq, bu dəngər 20. Deməli, neçənci hədd 20-yə bərabərdir? 10-cu hədd. Bu oldu A variantı. Keçək indi B variantına. Deməli B variantında deyir ki, 48-ə bərabər. Deməli, 48-ə bərabərdirsə, deməli AN bərabər = olmalıdır 48-ə. İndi görək 48-ə bərabər hədd varmı? Varsa bu hədd neçə nömrəli hədddir, onu tapmalıyıq. Ə deməli AN nədir? AN n kvadratı - 8N-dir. Bu da bərabərdir 48-ə. Bu 48-i keçirək. Sol tərəfə müsbət deyir, keçəndə olar mənfi. bərabərdir 0-a. E deməli kvadrat tənliyi aldıq. Bu kvadrat tənliyi həll edib köklərini tapmalıyıq. E deməli Ə, deməli bunun köklərini Vieta görə və yaxud da ki, diskriminantla tapa bilərik, fərqi yoxdur. Deməli A variantını Vieta görə yazmışdıq. Onu da diskriminantla yazaq. Deməli diskriminant bərabərdir b kvadratı - 4ac-yə. Yazaq. D bərabərdir b - 8-dir. -8-in kvadratı - 4 vur a-sı 1-dir. c-si də -48-dir. Bu da bərabərdir. -8-in kvadratı 64 eyniyə. Deməli 4-ü 48-ə vursaq bu eyniyə 192 mənfidir. Deməli mənfi -(-192) bu mənfi mənfinin müsbət eyniyə. 64-nı da 192-ni toplayanda bu dənə 256. Diskriminantı tapdıq. İndi köklərini tapaq. Deməli n1 bərabər olacaq. E, deməli kvadrat tənliyin köklərini tapanda birin belə tapırdıq. Mənfi -b - kökdə d / 2a. İndi bizdə burada dəyişən eyni də olacaq n1. İkincisini tapanda bir dəfə toplaması olur. Yəni -b / kökdə d / 2a. Deməli yazırıq - -b-miz buradan -8dir. Bu mənfiləri qarışdırmırıq. Bu düsturdakı mənfidir. Bu mənfi -8sə bu b-nin mənfisidir x-ın kökünün altında d, yəni 256 bölünsün 2 vur a da 1-dir. bərabərdir. 2-ni 1-ə vursaq 2. Mənfi mənfini müsbət elədi. E, demək, 256 16-nın kvadratı, yəni bundan kök çıxar 16. 8-dən 16 çıxsa -8, bunu 2-yə bölsək bu da eləyər -4. İndi n2-ni tapaq. Bu da ifadə toplamasını yazacağıq. Deməli mənfi b - 8-dir. Üzərinə gəlinsin kökün altında d. Yəni 256 6, bölünsün 2a da 1-dir. Bu da bərabərdir. 2-ni 1-ə vurduq 2, -ni. mənfi mənfin müsbət elədi. 256-dan 16 çıxır. 8-in 16-sı gələcək 24. Bunu 2-yə bölsək bu da eləyər 12. E, deməli biz n-i bir dəfə -4 tapdıq, bir dəfə də 12 tapdıq. Deməli -4 ilə 12 tapdıq. E, deməli dedik ki, burdakı n natural ədəd olmalıdır. Yəni sıra nömrə göstərir. Nömrələr, yəni bir şeyi nömrələyərkən natural ədədlərlə nömrələyirik. Deməli bu -4 kənar kökdü. Bu ola bilməz. Deməli bu n nəçə ola bilər? 12. E, deməli bu e, bu ardıcıllıqla verilən düsturun, yəni biz bunu a(48)-ə bərabər elədik. Burdan n-i tapdıq 12. Deməli bu ardıcıllığın 48-ə bərabər 10 həddi var. O həddin nömrəsi də 12-dir. İndi biz burada 12-nin yerinə yazaq, həqiqətən də 48 alarıq. Yoxlaya bilərik. Deməli olacaq a12 = e n-in yerinə 12 yazırıq. kvadratı - 8 * 12. 12-nin kvadratı 144-dür. 8 * 12 vursaq 96 eləyir. 144-dən də 96-nı çıxanda bu da eləyir 48. Deməli, bu ardıcıllığın 48-ə bərabər olan həddinin nömrəsi oldu 12. Keçək növbəti variantına, yəni C variantına. Eee, deməli Artçılığın düsturunu yazaq. AN = n^2 - 8n. Deməli C variantında deyir ki, -15-ə bərabər həddi varmı? -15-ə deyirsə, deməli AN = olmalıdı -15-ə. AN budur. Yazırıq n^2 Bu, e - 8n = -15-ə. Bu -15-i keçirək sağ sol tərəfə mənfi keçəndə olar müsbət + 15 = 0-a. E, deməli indi bunu həll etməliyik. E, bu kvadrat tənlikdir. Bunun köklərini Vieta görə və yaxud da ki, e, diskriminantla tapa bilərik. Fərqi yoxdur. E, Vieta görə tapaq. Deməli kökləri cəmi ikinci həddin əmsalının əksinə bərabər olmalıdır. İkinci hədd -8n-dir. Bunun əmsalı -8-dir. VT-yə görə bunun əksi, yəni olacaq müsbət 8. Kökləri hasili isə sərbəst həddə bərabərdir, yəni 15-ə. İndi fikirləşək, görək o hansı ədədlərdir. Bunları toplayanda 8 eləyir, bir-birinə vuranda 15 eləyir. Deməli, biri olar 3, biri olar 5. Yoxlayaq, 3-nü 5-i toplayaq, 8, 3-ü 5-ə vursaq 15. Deməli, doğru tapmışıq. Deməli n1 oldu 3, n2 oldu 5. Deməli n-i tapdıq 3-lə 5. E, deməli indi biz nə tapdıq? Bu ardıcıllığın -15-ə bərabər olan həddinin nömrəsini 3-dən 5 tapdıq. E, deməli burada 2 dənə tapdıq. E, deməli bu ardıcıllığın 3-cü həddi də -15-ə bərabərdir. 5-ci həddi də -15-ə bərabərdir. Yoxlaya bilərik. Deməli, əgər 3 olsa, olacaq a3 = Deməli, n-in yerinə 3 qoyuruq. 3-ün kvadratı - 8 * 3. 3-ün kvadratı 9, 8 * 3-ə vursaq 24, 9-dan 24 çıxsaq eləyər -15. Deməli, -15-ə bərabər onun həddi nömrəsi nə çıxdı? 3. Deməli, n 3 olanda a3 = oldu -15. -ə. İndi 5-i də yerinə yazsaq -15 alarıq. Deməli olacaq a -i Daha doğrusu a5. A5 bərabərdir e n-in yerinə yazırıq 5-in kvadratı - 8 * 5. 5-in kvadratı 25, 8-i 5-ə vursaq 40, 25-dən 40 çıxsa bu da deyir -15. Deməli bu ardıcıllığın 5-ci həddi də -15-ə bərabərdir. Deməli n 5 olanda a5 oldu -15 keçə növbəti variantına E deməli D variantına baxırıq. D variantında deyir ki, 0-a bərabər həddi varmı? Deməli 0 deyirsə AN bərabər olmalıdır 0-a. İndi düsturu yazaq. Deməli AN = n² - 8n. Deməli bu 0-a bərabər olmalıdır n kvadratı - 8n = 0-a. Deməli burdan ortaq vuruq çıxardacağıq. n hər ikisində var. n-i ortaq vuruq çıxardırıq. Burada 2 dənə n var idi. Birini çıxartdıq, qaldı bir dənəsi. 8n-dən n-i çıxardanda qalır 8 = 0-a. E, hasil 0-dırsa vuruqları ayrılıqda 0-a bərabər eləyirik. Yəni n = 0-a, n - 8 = 0-a. Burdan da n-a aldıq 8. Deməli n-ə 2 dənə qiymət tapdıq. Birini 0 tapdıq, birini də 8 tapdıq. Eee, deməli burada 0 ola bilməz. 0 niyə ola bilməz? Çünki dedik ki, bu natural ədədlər olmalıdı. Yəni biz bir şeyi sıralayarkən e, natural ədədlərlə sıralayırıq. Amma 0 natural ədəd deyil. Ona görə 0 ola bilməz. Bu kənar köşkdür. Deməli burada n daxil olmalıdı natural ədədlərə. Deməli 8 olacaq. Deməli bu ardıcıllığın 0-a olan həddi var. Və bu həddin nömrəsi nə cədir? 8-dir. Deməli n = 8 olanda bu ardıcıllığın deməli 8-ci həddi bərabər olacaq e, deməli 0-a. Yoxlaya bilərsiniz yenə də. Əslində yoxlamağa ehtiyac yoxdur, amma əminlik üçün yoxlaya bilər, yəni fərqi yoxdur. n = 8-dir. Gətiririk burda yerinə qoyuruq. Deməli a8 bərabər olacaq n-in kvadratı, yəni 8-in kvadratı - 8 * 8. 8-in kvadratı 64, 8 8-ə vursaq 64, bu da yar sıfır. Keçək E variantına. Deməli E variantında deyir ki, bu ardıcıllığın 4-ə bərabər həddi varmı? Deməli an bərabər olmalıdı 4. Artıqlığın düsturunu yazaq. AN bərabərdir n kvadratı - 8n. Deməli a-ni nəyə bərabər eləyirik? 4-ə. Deməli n kvadratı - 8n bərabər olmalıdı 4-ə. Bu 4-ü keçərək sol tərəfə müsbət idi, keçəndə olar mənfi. E, deməli kvadrat tənliyi aldıq. Bu kvadrat tənliyi həll etməliyik. E, bunu diskriminantla yazaq. Deməli D bərabərdir b bərabər idi b kvadratı - 4 acyə. Deməli b - 8-dir. - 8-in kvadratı - 4 vur a-sı 1-dir. c-də -4-dür. Bu da bərabərdir. - 8-in kvadratı deyir 64 - 4-ü 1-ə vursaq 4, bunu - 4-ə vursaq eləyər - 16. Bu mənfi mənfinü müsbət eləyir. Deməli bu da olacaq 64 üstə 16, bu da bərabər olar 8-ə. İndi köklərini tapaq. Deməli dəyişən n-dir? Olacaq n1 bərabərdir. Deməli düstur belə idi: mənfi -b - kökdə d / 2a bu n1. n2-ni tapanda bir dəfə də bunun toplamasını yazırıq. -b + kökdə d / 2a. Deməli mənfi b-nin yerində durub -8 Bu mənfiləri qarışdırmırıq. Bu düsturdakı mənfidir. Bu mənfi isə b-nin mənfisidir. - kökün altında de, yəni 80 bölünsün 2 vur a-da 1-dir. Yəni n kvadratın əmsalı 1-dir. 2-ni 1-ə vurduq 2. Mənfi mənfin müsbət çıxılsın. Deməli kökdə 80 irrasional ədəddir. Bundan kök çıxmır. Deməli biz kökdə 80-i belə yaza bilərik. Kökün altında bunu elə yazaq ki, vuruqların birindən kök çıxsın. Deməli onda bunu 16 vur 5 kimi yaza bilərik. Bu 16-dan 4 çıxar, 5-dən kök çıxmır, qalır kökün altında. Deməli 80-ni yazdıq, 4 kökdə 5. Bunu biraz da sadələşdirək. 8i 4-dür. Bunların hər ikisində ortaq olan 4-ü çıxardaq. Heç 4-ü çıxartmıq, 2-ni çıxardaq. Çünki aşağıda 2 var, bu ikilər ixtisar gedər. Deməli 2-ni ortaq vuruq çıxardırıq. 8-i 2-yə böləndə 4 eləyə, 4 kökdə 5-i 2-yə böləndə eləyər 2, 2 kökdə 5. Aşağıda da 2 var. Bunlar ixtisarı getdi, qaldı burada 4 - 2 kökdə 5. Bu oldu n1. İndi n2-ni hesablayaq. Deməli mənfi b - 8 + kökün altında d, yəni 80 / 2a da 1-dir. Bu mənfi mənfini müsbət elədi. Oldu 8 + kökdə 80-ni yazdıq 4 kökdə 5 kimi. 2-ni 1-ə vurduq. 2 Yenə yuxarıdan 2-ni ortaq vuruq çıxardaq. 8-i 2-yə bölsək 4, 4 kökdə 5-i 2-yə bölsək yer 2 kökdə 5. 2. Bu 2-lər ixtisar getdi. Deməli bu da bərabər oldu. 4 üstə gəlsin 2 kökdə 5-ə. 4 üstə gəl 2 kökdə 5-ə. Deməli n1-i aldıq bu şəkildə. n2-ni də aldıq bu şəkildə. Deməli Bunu hesablayıb bilmirik. Bunlar irrasional ədəddir, bu şəkildə qalır. Yəni bunlar natural ədəd deyil, yəni irrasional ədəddir. E, deməli, burdakı n necə olmalı idi? Natural ədəd olmalı idi. Yəni n daxil olmalı idi natural ədədlərə. İndi sıra nömrəsi bu şəkildə ola bilməz. Yəni 4 - 2√5. Bu şəkildə sıra nömrəsi ola bilməz. Biz nəyisə nömrələyərkən 4 - 2√5 kimi nömrələyə bilmərik. Xeyr. Deməli, həmçinin bu 4 + 2√5 də olmaz. Deməli bu ardıcıllığın, bu ardıcıllığın 4-ə bərabər olan həddi yoxdur. Yəni biz burada n-ləri necə ədəd tapdıq? İrrasional. Yəni ardıcıllıqdakı n irrasional ola bilməz. Bu natural olmalıdır və burdan çıxır ki, bu ardıcıllığın 4-ə bərabər olan həddi yoxdur. Deməli bu E variantında hədd olmadır. Çalışma 6 bitdi. Keçək çalışma 7-yə. Yəni təsvirə 7-yə baxırıq. Deyir ki, şəkildə göstərilmiş qayda ilə 5-ci addımda quraşdırılmış fiqurda neçə kibrit çöpü istifadə olunacaq? İstənilən addımdakı kibrit çöplərinin sayını ifadə edən düstur yazın. Eee, bu şəkli burdan götürün. deməli məsələni biri də oxuyaq. Deyir ki, şəkildə göstərilmiş qayda ilə 5-ci addımda quraşdırılmış fiqurda neçə kibrit çöpü istifadə olunacaq. Deməli bizə 1-ci addım verilib, 2-ci, 3-cü addım verilib və biz 5-ci addımda quraşdırılan fiqurda neçə kibrit çöpü olduğunu tapmalıyıq. Daha sonra deyir istənilən addımdakı kibrit çöplərinin sayını ifadə edən düstur yazın. Deməli, düsturda yazmalıyıq. İndi baxaq. Deməli, bu birinci addımdır, bu ikinci addımdır, bu da üçüncü addımdır. Görək birinci addımda neçə kibrit çöpü istifadə olunub? Sayırıq. 1, 2, ikinci kibrit çöpü, 3, bu da 4. Deməli, birinci fiqurda 4 dənə kibrit çöpündən istifadə olunub. İkinciyə keçirik. 1, 2, 3 4 5 6 7. Deməli burada 7 dənə istifadə olunub. Keçək üçüncüyə. 1 2 3 4 5 6 7 8 9 10. Deməli bu fiqurda da 10 kibrit çöpündən istifadə olunub. Deməli üçüncü addımdan sonra dördüncü addım gələr, sonra da beşinci addım gələr. İndi biz beşinci addımda quraşdırılmış fiqurda neçə kibrit çöpü istifadə olunub, onu tapmalıyıq. İndi baxırıq. Bu birinci addımdır. Burada 4 dənə kibrit çöpü var. İkinci addımdır. Burada 7 kibrit çöpü var. Üçüncü addımdır. Burada 10 kibrit çöpü var. İndi burada görək hansı qanun uyğunluq var. Deməli bu ikincidə olan 7 kibritdir. Burada 4 kibritdir. 7 4-dən nə qədər çoxdur? 3 dənə. Deməli burada ikinci fiquru qurmağımız üçün birinci fiqura 3 sənə kibrit çöpü əlavə olunur. İndi baxırıq, burada 10dur, burada 7-dir. Biz 7-dən 10-u necə ala bilərik? Bunun üzərinə 3 əlavə etməklə. Deməli biz 3-cü addımdakı fiquru qurmaq üçün 1-ci, 2-ci e, fiqurdakı, belə deyək, fiqura 3 dənə də kibrit çöpü əlavə etməliyik. Deməli 2-ci addım 1-cidən 3 dənə çox oldu. 3-cü addımdakı fiqurun kibrit çöpü sayı ikincidəkindən 3 dənə çox oldu. İndi deməli burada hər bir fiquru qurulur. Hər dəfə sonrakı addım gələndə deməli hər bir addım özündən əvvəlkinin üzərinə 3 əlavə etməkla alınır. Deməli indi 4-cü addımdakı fiqurda nə qədər olar? 3-cü addımdakı fiqurun üzərinə 3 dənə cibrit çöp əlavə edirik üstünə 3 gəldi. Bu elədir 13. Deməli 4-cü addımda qurulan fiqurda 13 kibrit çöpü olacaq. İndi 5-incini tapmaq istəyiriksə bunun üzərinə də 3 əlavə edirik. Bu da eləyər 16. Deməli 5-ci addımda qurulan fiqurda neçə kibrit çöpü olacaq? 16. Bunu tapdıq. 5-ci addım oldu deməli 16 kibrit çöpü. İndi bizə deyir ki istənilən addımdakı kibrit çöplərinin sayını ifadə edən düsturu yazın. Bu oldu 5-ci addım, yəni belə də deyə bilərdi bu artdıcılığın 5-ci həddi. Yəni a5 = oldu 16-ya. İndi bu 1-ci addımdakı fiqurdur, yəni 1-ci hədddir. a1 4-dür. Bu 2-incidir. Burada a2 7-dir. Burada 3-dür, 3-cü hədddir, yəni a3 10-dur. İndi biz nəyi qurmalıyıq? İstənilən addımdakı ki, kibrit çöplərinin sayını ifadədən düstur. Yəni biz AN-i qurmalıyıq. AN nəyə bərabərdir? Məsələn, biz istəyirik ki 20-ci addımda qurulan fiqurun, e, deməli, fiqurda istifadə olunan kibrit çöplərinin sayını tapaq. Bu şəkildə yaza bilərik, 300 artır artırı yaza bilərik, amma bu vaxtımızı çox aparar. Məsələn biz 55-ci addımda qurulan fiqurda neçə kibrit çöpü istifadə olunub, onu tapmaq istəyirik. Yenə deyirəm 3 3 gedə bilərik, amma bu bizim vaxtımızı çox aparar da. Ona görə bir düstur qur qurmalıyıq ki, bu düsturdan istifadə edərək bunu rahatlıqla tapa bilək. İndi nəyə baxırıq? Deməli 1-ci addımda 4-dür, 2-ci addımda 7-dir, 3-cü addımda 10-dur. İndi fikirlənəcək. 1-dən 4-ü necə ala bilərik? 1-dən 4-ü 1-ci sətir üç gəlsə 4 eləyər. İndi görək o birsələr 4-ü yürməy. 2-dən 7-ni necə ala bilərik? 2-ci sətir 7 gələndə, daha doğrusu 2-ci sətir neçə gəldiyin 7 eləyir 5. 1-ci də 3 idi, 2-ci də 5 oldu. Deməli qanunauyğunluq pozuldu. Biz elə bir qanunauyğunluq qurmalıyıq ki, hər biri üçün doğru olsun. Eee, indi başqa zövf düşünəcək. 1-dən 4-ü necə ala bilərik? yəni şəbə 1 2-yə vursam 2 elə üstünə 1 gəlsin milyard 4. Deməli 1-incini vurdum, 2 üstünə gəldim 1 bu elədi 4. Görək indi o birliklərdə də ödənmirmi? 2-ci addımda 7 alınır. 2-ni 2-yə vursam, e, deməli burada yanlış demişəm. 1-i 2-yə vursaq 2 elə, 2-nin üstünə neçə gəlsək 4 elə 2. Bu 2 olmalı idi. İndi baxırıq bura. 2-ni 2-yə vursaq 4, üstünə 2 gəlsək bu 6 elə amma burada 7-dir. Deməli bu da olmaz. Başqa bir şey fikirləşək. Şey. Görək burada nə edə bilərik? E, tutaq ki, birdən indi 4-ün icı ala bilərik. 1-i 3-ə vursam, eləyər 3, üstünə 1 gəlsəm eləyər 4. Ödədi. Deməli, nəyinə dedim? Vurdum 3-ə, üstünə gəldim 1. İndi digərini də yoxlayım, görüm ödəyirmi? 2-ni 3-ə vursam, 6, üstünə 1 gəlsəm 7. A, burada ödədi. İndi bunu da yoxlayıram. 3-ü 3-ə vursam 9, üstünə 1 gəlsəm 10, burada da ödədi. Deməli, bizdə necə olacaq? Hər sonrakı həddi tapmaq üçün nəyinirik? Belə deyirəm, sıra nömrəsini 3-ə vurub üzərinə 1 əlavə edirik. Deməli 3-ü vururuq n-ə, indi hər hansı bir nömrədir, üzərinə də 1 əlavə edirik. Deməli bu oldu a-nin düsturu. İndi bu düsturla biz bu ardıcıllığın istənilən a addımda quraşdırılan fiqurda kibrit çöplərinin sayını tapa bilərik. Məsələn, 55-ci addımda quraşdırılmış kibrit çöplərinin sayını tapaq. Deməli a 55 bərabər olacaq 3 vur n-lərin yerinə 55 yazırıq üstə 1. Bu da bərabərdir. 3-ü 55-ə vursaq deməli bu eyniyər 100 65 165-in üstünə 1 gəlsə bu da nə olar 166. Deməli 55-ci addımda quraşdırılmış fiqurda artıq 166 dənə kibrit çöpü istifadə olunacaq. Məsələn 100-cü addımda quraşdırılmış kibrit çöplərinin sayını tapaq. O zaman e n-in yerinə 100 yazırıq. a100 = 3 * 100^1 3-ü 100-ə vursaq 300, üstünə 1 gəlsək yer 301. Deməli 100-cü addımda quraşdırılmış fiqurda 301 dənə kibrit çöpü olacaq. İndi bu şəkildə, yəni bu düstura əsasən elə biz 5-ci addımda olan e, kibrit çöplərinin sayını da tapa bilərdik. Bu zaman nəyin yeridir? A5 e = n-in yerinə 5 qoyuruq. 3 * 5 ^ 1 3 * 5-ə vursaq 15 üstünə 1 gəlirsə, bu deyir 16. Deməli 5-ci addımda quraşdırılmış fiqurda 16 kibrit çöpü var. Biz bunu 3-ü 3 artıraraq da tapmışdıq. Deməli ayinin düsturu oldu 3n üzərinə gəlinsin 1. A-nı da tapdıq, yəni 5-ci addımda quraşdırılmış fiqurda da 16 kibrit çöpü var. Keçək növbəti çalışmaya, çalışma 8-ə. Məni. Çaşıma 8. Çaşıma 8 nə deyir? Tərəfləri 5 vahid olan kvadratlar şəklində göstərilən qayda ilə yan-yana düzülür. A variantında deyir: "Hər addımda düzülmüş kvadratların yaratdığı fiqurun perimetrini tapın." B variantında: "N-ci addımda yaranan fiqurun perimetrini tapın." C variantında qrafikin bu ardıcıllığı ifadə etdiyini izah edin. E deməli bir də oxuyuruq. Deyir ki, tərəfləri 5 vahid olan kvadratlar şəklində göstərilən qayda ilə yan-yana düzülür. E deməli şəkil verilib. Bu şəkli gətirək bura. E deməli kvadratın tərəfi 5-dir. 1-ci bu 1-ci addımdır. Burada bir dənə kvadrat, kvadrat var. 2-ci addıma keçəndə artıq bir dənə kvadrat bunun yanına gətirilir. 3-cü addımda artıq 3-cü kvadrat gətirir. Yəni bu bu şəkildə davam eləyə gedir. İndi əvvəlcə A variantına baxırıq. Deyir ki, hər addımda düzülmüş kvadratların yaratdığı fiqurun perimetrini tapın. Tapaq. Deməli bu 1-ci addımdır. Bu 2-ci addımdır. Bu 3-cü addımdır. Bu da 4-cü addımdır. Deməli kvadratların perimetrini tapmalıyıq. 1-ci addımda olan kvadratın perimetrini tapaq. Buna belə yazaq P1, yəni 1-ci addımdakı kvadratın perimetri. Perimetr nədir? Bu tərəflərinin uzunluqları cəmi, yəni 5 + 5 + 5 + 5. 5 + 5 + 5 + 5. 5. Bunu qısacə olaraq 4 * 5 də yaza bilərik, yəni 4 dənə 5 var. 4-ü 5-ə vursaq bu olar 20. Deməli bu 1-ci kvadratın perimetri oldu 20. İndi keçirik ikinci addımda olan fiqurun perimetrini tapmaq. Perimetr tərəflərinin uzunluqları cəmi, yəni bu kənar tərəflərinin uzunluqları cəmi. Deməli bura, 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 bir də bura. Bu 4 dənə tərəfin uzunluqları cəmi deməli bu fiqurun perimetrini verir. Deməli bura nə qədərdir? 5, 5, elədir 10. Üzərinə gəlinsin, bura 5-dir üzerinə gəlinsin. Burada 14dur. Yəni 5 beş elədi 10. Burada 5dir. E, deməli bunu qısac olaraq belə də yaza bilərlər. 1 2 3 4 5. 6 dənə 5 var. Yəni 6 vur 5 kimi də yaza bilər. Yəni fərqi yoxdur. Bu elədi 20, 25, 30. Və ya da 6 vur 5 kimi yazdıq. Bu da eləyər 30. Deməli ikinci fiqurun perimetri oldu 30. Keçirik üçüncüyə. Deməli üçüncü addımda fiqurun perimetri, yəni bunun tərəflərinin uzunluqları cəmi tərəfləri bunlardır. E, deməli burada neçədən 5 var? 1 2 3 4 5 6 7 8 dənə 5 var. Bunu belə yaza bilərik. 8 x 5. Və ya xodda belə yazarıq. 5 + 5 + 5. Bu tərəf oldu 15. Üzərinə gəl bu tərəf 5-dir. Üzərinə gəl 3 dənə 5 var. Bu tərəf 15-dir. Üzərinə gəl bura da olar 5. Bu da bərabər olar 40-a. Deməli, 3-cü addımda ki, fiqurun perimetri oldu 40. Keçirik 4-cü addımdakı fiqurun perimetrini tapmağa. Deməli, bunun tərəflərinin uzunluqları cəmini tapırıq. Yəni perimetr tapanda ancaq kənar tərəflərin uzunluqlarını cəmini topluyuruq. E, yəni bu ortadakılarım aidiyyəti yoxdur. Yəni perimetr deyirsə, tərəflərinin uzunluqları cəmi olmalıdır. İndi bu tərəfin uzunluğu 5, 5, 5, 4 dənə 5 var, 20-dir üzerinə gəl. Bura 5dir, üzərinə gəl. Bura 5 5 5, 4 dənə 5 də olacaq 20. Üstə gəl, burada da bir dənə 5 var. Və ya hələ bunu qısacı olaraq belə yazardıq. Görünür, neçəsə 5 var. 1 2 3 4 5 6 7 8 9 10 dənə 5 var. Qısacı olaraq belə də yaza bilərdik. 10 vur 5. E, deməli bu da bərabər olar 50-yə. Deməli 4-cü addımdakı fiqurun perimetri oldu 50. A variantında istəniləni yazdıq, perimeterlər istədi, bunu tapdıq. İndi keçirik B variantına. B variantında deyir ki, n-ci addımda yaranan fiqurun perimeterini tapın. E deməli biz düstur qurmalıyıq. Yəni nəyi qurmalıyıq? Anı. B variantına baxırıq, Anı qurmalıyıq. Yəni biz elə bir düstur qurmalıyıq ki, istənilən addımda bu fiqurun perimeterini tapa bilək. Məsələn, 50-ci addımda qurulan fiqurun perimetrin tapmaq. Məsələn 75-ci addımda qurulan perimetri, fiqurun perimetrini tapmaq. Deməli o zaman nəyinəyərik? E, deməli buna bir ardıcıllıq kimi baxırıq. Deməli ardıcıllığın birinci həddi 20-dir. Yəni a1 = 20-yə. Bu ardıcıllığın ikinci həddidir. Burada oldu 30, a2 = 30-a. E, deməli üçüncüdə 40-dır. Deməli a3 = 40-a. 4-cüdə isə 50-dir. Deməli A4 də bərabərdir 50-yə. Bir dənə burdakı qanunauyğunluğa baxaq. 1-ci də perimeter 20 idi, sonra 30 oldu, sonra 40 oldu, sonra 50 oldu. Deməli bu 10, 10, artı, arta gedir. Deməli hər növbəti addımdakı fiqurun perimetri əvvəlki addımdakı fiqurun perimetrindən 10 dənə çoxdur. Deməli 10 vahid çoxdur. Deməli biz növbəti addımdakı fiqurun perimetrinə tapmaq istəyirsə, əv ondan əvvəlki addımın, belə deyək də, əvvəlki addımda olan fiqurun perimetrinə 10 əlavə edəcək. Məsələn, 5-ci addımdakı fiqurun perimetrinə tapmaq istəyirsə, bundan əvvəl gələn 4dür. 4-də neçədir? 50. Deməli bunun üzərinə 10 əlavə edəcək və 5-ci addımda olan fiqurun perimetrinə tapacək. Bu da olacaq 60. İndi baxaq görək burada hansı qanunuyğunluq var. Deməli birinci addımda 20-dir. İkinci addımda 30-dur. Üçüncü addımda 40-dır, dördüncü addımda 50-dir. E, görək bunu necə ala bilərik? Bir düstur qurmalıyıq və hər biri üçün ödənməlidir. Məsələn, 1-dən 20-ni necə ala bilərik? 1-dən 20-ni necə alarıq? 1-i 1+19 gəlsəm bu eləyər 20. Yəni adamın ilk ağlına bu gəlir. İndi görək o birsənlə də ödəyərmi? 2-dən 30 alıb 2-nin 19-u gəldə təbii ki 30 eləməz. Deməli bu ödənmədi. Başqa bir şey fikirləşəcəyik. Ə, e, deməli baxırıq ki, 10 10 artıb. 10 on artıbsa, deməli bunların hər birində 10 olmalıdır. Hər birində 10 var. İndi fikirləşək 1-dən 20-ni necə ala bilərik? 1-i 10-a vursam 10 eləyər. Bu 10-un üzərinə də bu 10-u əlavə etsəm 20 eləyər. Deməli nəyindədim? 1-i vurdum 10-a, üzərinə 10 əlavə etdim. İndi görüm o büslərdə ödəyirmi? 2-ni 10-a vursam 20, üstünə 10 əlavə etsəm 30. A, burada ödədi. Olbsın yoxlayıram. 3-ü vursam ona 30, üstünə 10 gəlsəm 40, burada da ödədi. 4-ü vursam ona 40, üstünə 10 gəlsəm 50, deməli burada da ödədi. Deməli ardıcıllıq necə oldu? Deməli nömrəni vururuq 10-a, üzərinə 10 əlavə edirik. Deməli bərabər olacaq. İndi nömrə n-dir. Deməli n-i vuracağıq 10-a, üzərinə də 10 əlavə edəcəyik. n-i 10-a vuranda 10n elyər + 10 Deməli ardıcıllığın düsturu oldu 10n + 10. İndi biz bu düstura əsasən bu ardıcıllığın istənilən həddini tapa bilərik. Deməli bu n-ci addımda olan fiqurun perimetridir. İndi n-ci addım nə cədir bilmirik. Yəni nömrə olaraq bilmirik nə cədir. Məsələn elə burdakılardan birini götürək. Məsələn biz burda neçəsini tapdıq? 5-ci addımı 60 tapmışıq. İndi yoxlayaq. 5-ci addımı hesablamaq istəyirsə, e n-in yerinə 5 yazacağıq. Deməli, olacaq a5 = 10 * 5 ^ 10. Bu da bərabər olar. Onu 5-ə vursaq 50 üstə 10 gəlir. Alırıq a60. Biz də elə bunu 60-ta tapmışdıq. Məsələn, bu ardıcıllığın 70-ci addımda qurulan e, fiqurun perimetrinə tapmağımızı istəyir. Bu zaman e n-in yerinə 70 qoyarıq və bu düsturdan istifadə edəcəyik. Deməli, a70 bərabər olacaq 10 vur n-in yerinə 70 üstə gəl 10. Onu 70-ə vursaq 700 üstə 10 gəlsək, bu dəngəyər 710. Deməli 70-ci addımda qurulan fiqurun perimetri olacaq 710. Deməli B variantında bizdən düstur istəyirdi. Bu düsturu da qurduq. Deməli a n = oldu 10 n üstə gəlsin 10-a. C variantına baxırıq. C variantına deyir ki qrafikin bu ardıcıllığı ifadə etdiyini izah edin. Deməli qrafik verilib, indi bu qrafika baxacağıq. Bu qrafiki də burdan götürək. grafikə yuxarı qoyaq. Deməli bizdə perimeterlər burada yazmışdıq. Bu şəklin üzərinə qoyaq. İndi baxırıq. Görək bu qrafik nəyi ifadə edir. Eee, deməli bu x oxunda verilib kvadratların sayı, y oxunda da verilib bu kvadratların perimetri. Eee, deməli 1, 2 iki. ikinci kvadratı 2 iki göstərib. Deməli hər biri bir vahiddir. Bura onlar 1, bura 2dirsə bura onlar 3, bura 4dirsə bura onlar 5. Ə, deməli baxırıq, kvadratın sayı 1 olanda perimetri olub 20, yəni nöqtə bura qoyulub. Deməli, kvadratın sayı 1 dənə olanda bu kvadratın perimetri olub 20. 1 olanda say belədir. Bura belə yazaq. Bir dənə cədvəl quraq. Bura sayı yazaq. Burada perimetr yazaq. Deməli, kvadratın sayı 1 olanda perimetr 20-dir. İndi baxırıq. Kvadratın sayı 2 olanda gəlir bura 20-dir, bura 40-dırsa bura deməli onlar 30, bura da onlar 50. Deməli kvadratın sayı 2 olanda perimetri 30-dur. Kvadratın sayı 2 olanda perimetr 30-dur. Kvadratın sayı 3 olanda perimetr 40-dır. Kvadratın sayı deməli 4 olanda gəlib bura. Nöqtə burdadır. Deməli perimetr 50-dir. Kvadratın sayı 4-dür, perimetr 50-dir. Sonra kvadratın sayı 5 olanda 5 olanda perimeter 60'dır. Kvadratın sayı 6 olanda artıq burada yoxdur, yenə 5-ə kimi verilib. Deməli deyir bu qrafikin bu ardıcıllığı ifadə etdiyini yazın. İndi baxırıq. Deməli kvadratın sayı 1 dənə olanda baxırıq bu şəkildə kvadrat 1 dənədir. 1 dənə olanda bunun perimeteri nə oldu? 20. Yəni kvadratın sayı 1 olanda oldu perimeteri 20. İndi kvadratın sayı 2 olanda perimeter 30dur. Burada bir dənə kvadrat var. İndi ikinci addıma keçəndə burada artıq 2 dənə kvadrat var. 2 dənə kvadrat olanda bunun perimeteri neçə tapdıq? 30. İndi deyir 3-cü belədir. Kvadratın sayı 3 dənə olanda perimeter 40dur. İndi 3-cü addıma keçəndə 1 kvadrat var idi, 2 kvadrat, bu da 3 dənə kvadrat var. Bunun perimeteri neçə tapdıq? 40. 4-cü addımda deyir ki, Kvadratın sahəsi 4-dən olanda perimetri 50-dir. Bu da 4-cü addımdır. 4-cü addıma keçəndə neçəsən kvadrat var? Bu 1, bu 2, bu 3, bu da 4. Bunun perimetrini necə tapdıq? 50. İndi 5-ci addıma keçəndə biz perimetrini 60 tapmışdıq. İndi 5-ci addıma keçəndə biz də belə deyək də, kvadrat neçədən olmalıdı? 5 dənə. Deməli 5-ci addımda 5 dənə kvadrat olacaq. Belə deyək, bunu çəkək. Deməli burada 5 dənə kvadrat olmalıdır. Bu 1, bu 2, bu 3, bu 4, bu da 5. Deməli hər birinin tərəfi də 5, 5, beş, 5, beş, 5-dir. Yəni bunlarda yazaq. Deməli 5-ci addımda oldu 1, 2, 3, 4, 5 dənə kvadrat. İndi kvadratın sayı 5 dənə olduğuna görə perimetri nə olacaq? 60. Biz də bunu tapmışdıq. Deməli bu qrafik bu ardıcıllığı ifadə edir. Yəni burdakı kvadratın sayı 1 olanda perimeter 20 olur. Yəni birinci addımda neçə idi? 20. Yəni bu bu ardıcıllığın birinci həddidir. Birinci hədd 20-dir. Bu ardıcıllığın ikinci həddidir, bu 30-dur. Bu ardıcıllığın üçüncü həddidir, bu 40-dır. Bu kvadratın sayı 4. Yəni ardıcıllığın 4-cü həddidir. Perimetri 50-dir. Bu e, ardıcıllığın 5-ci həddidir. Bunun perimetri də 60dur. İndi biz 6-cı addımda olan kvadratın perimetrinə tapa bilərik. Deməli perimetr 10-10 artırdı. 60-dan sonra nəticə gələr 70. Deməli kvadratın sayı 6 olanda perimetr necə olacaq? 70. İndi baxırıq. Deməli kvadratların sayı artdıqca bunların perimetri də artır. Bir dənə kvadrat artan kimi perimetr 10 artdı. 2-dən 3-ə keçdik. Kvadratın sayı 1 dən artdı, perimetr də 10 artdı. Oldu 40 kvadratın sayı 3 idi. Bir dənə artdıqda kvadrat olur 4. Perimetr 40 idi, oldu 50. Yəni perimetrdə 10 artdı. Deməli kvadratın sayı 6 olanda perimetrdə olacaq 70. Deməli bu da olacaq burda. Ə, deməli çalışma 8 bitdi. Keçə növbəti çalışmaya, çalışma, deməli 9-a baxırıq. 2. işləmə 9-da deyir ki, an = 4^n - 1 düsturu ilə verilən ardıcıllığın hədləri 3-ə cn = 5n - 1 düsturu ilə verilən ardıcıllığın hədləri isə 4-ə bölünür. İlk 5 hədd üçün bunu yoxlayın. Deməli deyir ki, a_n = 4n - 1 düsturu ilə verilən ardıcılığın hədləri 3-ə bölünür. Deməli, a_n = 4 üstündə n - 1. Bu düsturla verilən ardıcılığın dır hədləri 3-ə bölünür. Deməli, burada bölünmə 3-dür. Sonra deyir ki, c_n = 5 üstündə n - 1. Düsturu ilə verilən ardıcıllığın hədləri isə 4-ə bölünür. Deməli bu ardıcıllığın hədləri də 4-ə bölünür. Deyir bunu ilk 5 hədd üçün yoxlayın. Deməli həm AN üçün, həm də SN üçün ilk 5 həddi yazmalıyıq. Ya. Deməli birinci aynəyə baxırıq. AN = 4 üstündə n-1 Ə, deməli biz ilk 5 həddi yazmalıyıq. Yəni A1-i, A2-ni, A3-ü, A4-ü və A5-i. İndi A1-i yazmaq istəyiriksə, deməli sıra nömrəsi 1 olmalı. Yəni e n-in yerinə 1 yazmalıyıq. E n-in yerinə 1 yazanda olacaq A1 = 4-ün üstündə e n-in yerinə 1 yazırıq -1. Bərabər 4 üstdə 1 eləyir, 4-dən də 1 çıxanda bu da eləyir 3. Ə, deməli A1-i tapdıq 3. Yəni bu ardıcıllığın hədləri 3-ə bölünür. 3 Üç, 3-ə bölünürmü? Bəli. Bu doğrudur. A1 3-ə bölündü. İndi növbəti həddi tapmaq istəyirik, A2-ni. Bu zaman n-lərin yerinə 2 yazarıq. Deməli A2 bərabər olacaq n-in yerinə 2 qoyuruq. 4-ün üstündə 2-1. 4-ün kvadratı 16-1, bu da bərabər olar 15-ə. Deməli biz bu ardıcıllığın ikinci həddini tapdıq 15. Bu dəyər də 3-ə bölünür. 15 3-ə bölünürmü? Bəli, bölünür. Deməli doğrudur. E, növbəti həddi tapmaq üçün n-in yerinə 3 yazırıq. Deməli a3 bərabər olacaq 4-ün üstündə 3-1. Bu da bərabər olar 4-ün üstü 3, yəni 4-ü 3 dəfə öz-özünə vururuq. Bu eləyir 64. Bundan 1 çıxanda bu da eləyir 63. 63 3-ə bölünürmü? Bəli, bölünür. Belə deyək də, de, 3-ə bölünmə əlaməti nədir? Ədədin rəqəmləri cəmi 3-ə bölünürsə, onda bu ədədin özü də 3-ə bölünür. İndi 63-ün rəqəmləri cəmi 6 ilə 3-dür. Rəqəmləri 6 ilə 3-dür. 6 ilə 3-ü toplayanda 9 eləyir. 9 3-ə bölünürmü? Bəli. Deməli bu ədədin özü də 3-ə bölünəcək. İndi növbəti həddi tapmaq üçün 4 qoymalıyıq n-in yerinə. Deməli a4 = olacaq. 4-ün üstündə 4-çıx 1. Bu da bərabərdir. 4-ün üstündə 4, yəni biz 4-ü 4 dəfə öz-özünə vurmalıyıq. 4*4*4*4. Vur, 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 Deməli 4-ü 4-ə vuranda 16 eləyir. Bu 4-ü 4-ə vuranda bu 16 eləyir. Bu 16-nı 16-ya vuranda bu da eləyir 256. Deməli 4^4 elədi 256. Çıx -1, bu da bərabər olar 255-ə. İndi bu ədədin 3-ə bölünməsini yoxlayaq tez bunun neyin yeri rəqəmlərini toplayırıq. Rəqəmləri 2 5 5dir. 2 ilə 5 toplasam 7, 7-nə 5 gəlsəm 12. 12 3-ə bölünürmü? Bəli, bölünür. Deməli bu ədədin özü də 3-ə bölünəcək. Deməli 4-cü həddə 3-ə bölünür. İndi 5-ə baxırıq. Deməli A5-i tapmaq üçün N-in yerinə 5 yazırıq. A5 bərabər olacaq 4-ün üstündə 5-1. 4^5, üstü yəni 4-ü 5 dəfə öz-özünə vurmalıyıq. Deməli biz bayaq bunu hesabladıq. 4 dənə 4 öz özünə vuranda 256 eləmişdir. İndi bu 256-nı da 4-ə vurmalıyıq. Bunu da 4-ə vuraq. 6-nı 4-ə vurduq 24, 4 yazdıq. 5-i 4-ə vurduq 20, o da 2-nə də 22, 2 yazdıq. 8 o da 2-nə də 10. Deməli oldu 1024. 1024 - 1 bu da bərabər olar 1023-ə. İndi yoxlayaq görək bu 3-ə bölünür mü? Deməli bu ədədin rəqəmlərini toplayacağıq. Rəqəmləri 1, 0, 2, 3-dür. 1 üstünə 0 gəlirik, üstünə 2 gəlirik, üstünə 3 gəlirik. Deməli bu da bərabər olar 6-ya. 6 üçə bölünürmü? Bəli. Deməli bu ədədin özü də 3-ə bölünəcək. Deməli a n bərabərdir. 4 üstü n - 1 düsturu ilə verilən ardıcıllığın 5 dənə həddini tapdıq. Bu həddlərin hər biri də 3-ə bölündü. İndi keçək Cn-ə, digərinə. Deməli Cn-nə Cn ilə verilən ardıcıllığın hədləri də 4-ə bölünür. İndi yoxlayaq. E, deməli ilk 5 ədəd üçün yoxlamalıyıq. CN = 5-in üstündə n-1. Deməli bu da 4-ə bölünməlidir. 1-ci e, həddi tapmaq üçün n-in yerinə 1 yazırıq. Deməli a a olmayacaq. Artıq burada C-dir. Deməli olacaq C1 = 5-in üstündə 1-1. 5 üzdə 1 5 eləyir, 5-dən 1 çıxanda 4 eləyir. Deməli birinci həddi 4 tapdıq. 4 dördə bölünürmü? Bəli. İndi ikinci həddi tapmaq üçün n n-in yerinə 2 yazarıq. Deməli C2 bərabər olacaq. 5-in üstünə n var. Bunun yerinə 2 yazdıq - 1. 5-in kvadratı 25. 25-dən 1 çıxanda eləyir 24. 24 dördə bölünürmü? Bəli. Bu oldu ikinci hədd və 4-ə bölünür. Üçüncü həddi tapmağımız üçün n n-in yerinə 3 yazarıq. Deməli C3 bərabər olar 5-in üstündə 3-1. 5-in üstü 3, yəni 5-i 3 dəfə öz-özünə vurub bu indi 125. 125-dən də 1 çıxanda bu eləyər 124. İndi bu 4-ə bölünür mü? Onu yoxlamalıyıq. Deməli 4-ə bölmə əlaməti necədir? E, deməli 4-ə bölmə əlaməti belədir. Ədədin son 2 rəqəminin əmələ gətirdiyi ədəd 4-ə bölünürsə, onda bu ədədin özü də 4-ə bölünür. İndi bunun son iki rəqəminin əmələ gətirdiyi ədəd 24-dür. 24 dördə bölünürmü? Bəli, bölünür. Deməli bu ədədin özü də dördə bölünəcək. Keçək indi, deməli bu üçüncü həddi oldu 124 və bu da dördə bölünür. Dördüncü həddi tapmalıyıq. Bu zaman C4 bərabər olacaq e n-in yerinə 4 yazırıq Çıx -1. İndi 5 üstü 4-ü hesablamalıyıq. 5 üstü 4, yəni 5i 4 dəfə öz-özünə vurmalıyıq. 5i 5ə vuranda 25 eləyir. 5i 5ə vuranda 25 eləyir. 25i 25ə vuranda 625 eləyir. İndi 625-dən də 1 çıxanda bu da eləyir 624. İndi bunun 4-ə bölünməsini yoxlamağımız üçün ədədin son 2 rəqəminə baxırıq. 2 ilə 4-dür. Bunun əmələ gətirdiyi ədəd 24-dür. 24 4-ə 24 bölünürmü? Bəli, bölünür. Deməli bu ədədin özü də 4-ə bölünəcək. Deməli, növbəti həd, yəni 4-cü hədd oldu 624 və bu da 4-ə bölünür. 5-ci həddi tapmaq üçün e n-in yerinə 5 yazılır. C5 bərabər olar. Deməli e n-in yerinə 5 qoyacağıq. 5-in üstündə 5-1. İndi 5 üzeri 5-i hesablamalıyıq. Yəni 5-i 5 dəfə öz-özünə vurmalıyıq. Burada 4 dənəsini yazmışdıq, 1-i də yazaq, 5 oldu. E, deməli 5i 5 4 dənə 5i hesabladıq və bu eləmişdə 625. İndi 625-i 5-ə vurmalıyıq. 5i 5-ə vurduq 25, 5 yazdım 2 yadda. 2-ni 5-ə vurduq 10, o da 2-nə də 10 yazdım 1 yadda. 6-nı 5-ə vurduq 30, o da 1 elədi 31. Deməli oldu 3125. 3125-dən də 1 çıxırıq, bu da bərabər olan 3124-ə. İndi bu ədədin 4-ə bölünməsini yoxlamağımız üçün ədədin Son 2 rəqəminin əmələ gətirdiyi ədədə baxırıq. 2 ilə 4-dür, əmələ gətirdiyi ədəd 24-dür. 24 dördə 24, bölünürmü? Bəli, bölünür. Deməli bu ədədin özü də dördə bölünəcək. Deməli bu ardıcılığın 5-ci həddi oldu 3124 və bu da dördə bölünür. Bizdən bunu istəyirdilər. İlk 5 ədədin yazdıq və yoxladıq. Hər biri deməli AN 3-ə bölündü, C-ndə 4-ə bölün. Yəni bunun ilk 5 əddin hər biri 3-ə bölündü. Bu ardıcılığın ilk 5 əddin hər biri də 4-ə bölünür. E, deməli, çalışmalar bitdi. Burada bir tarixi məlumat var. Bu tarixi məlumata baxaq. Deməli, e, Fibonacci alimi haqqında verililib. Bu tarixi məlumatı oxuyaq. Deməli, deyir ki, Təbiətin bir çox hadisələrinin Fibonacci ardıcıllığı ilə bağ bağlı olduğu müşahidə edilir. Fibonacci İtaliyanın Piza şəhərində anadan olmuşdur. O, Liber Abaci, Abakus kitabı və ya hesablama qaydası əsərini yazmaqla müasir dövrdə istifadə olunan Hind-Ərəb onluq sayı sistemini Avropaya tanıtmışdır. Onun dövründə Avropada ədədlərin yazılışında və hesablamalarda Roma rəqəmlərindən istifadə edilirdi. E, deməli, Avropada hələ Roma rəqəmlərindən istifadə olunurdu. Fibonacci isə Liber Abaci əsərini yazmışdı və bu əsərdə Avropaya Hind ərəb onluq say sistemini tanıtmışdı, yəni indi hal-hazırda istifadə etdiyimiz ədədləri. Deməli, əvvəllər Roma rəqəmlərindən istifadə olunurdu. Roma rəqəmləri ilə də belə deyək də, hesablamalar biraz uzun aparırdı, yəni hesablamə cəhtdən rahat deyil, yəni biraz mürəkkəb idi. İndi e, daha sonra isə Fibonacci Liber Abaci əsərini yazmaqla burada olan Hind ərəb onluq say sistemini Yəni hal-hazırda istifadə etdiyimiz ədədləri Avropaya tanıtmışdır və artıq o ədədlərdən, yəni indi istifadə etdiyimiz ədədlərdən istifadə olunur və bunlar üzərində hesab işləri aparmaq daha rahatdır, nəinki Roma rəqəmləri üzərindən hesab işlərini aparmaqdansa. Daha sonra deyir ki, Fibonacci həmçinin bu əsərində dovşanların çoxalma ardıcıllığına aid məsələnin həllinə geniş yer ayırmışdır. De gör bu ardıcıllığın həddləri 1 1 2 3 5 8 13 21 34 və s. kimidir. De gör bu sıranın həddləri n 2-dən böyük bərabər 3-ün fn+1 = fn-1 + fn münasibəti doğrudur. Fibonacci sırasını daha 3 addımda davam etdirin. E, deməli indi bu Fibonacci ardıcıllığı adlanır. Bu niyə Fibonacci ardıcıllığı adlanır? Deməli 1 1 2 3 5 8 13 21 34. Bu şəkildə davam eləyir. İndi burada deyir ikinci həddən başlayaraq. Bu ikinci hədddir. Düzdürmü? 1 bu birinci hədddir, bu da ikinci hədddir. İndi biz nəyə baxırıq? Deməli 1-dir, 2-dən sonra 3 gəlib. Bu həddi biz almaq üçün Bundan əvvəlki 2 nə həddi toplayırıq. Yəni 1-nə 2-ni toplayanda eləyir 3. Bizə verdi. Deməli 4-cü hədddir. İndi biz a3-dən sonrakı hədd, yəni bu 5-i almaq üçün bundan əvvəlki 2 nə həddi toplayırıq. 2-nə 3 toplayana neçə eləyir? 5. Daha sonra bu 8-i almaq üçün də bundan əvvəlki 2 nə həddi toplayırıq. 3-nə 5 toplayana neçə eləyir? 8. Yəni 3-nə 5 topladıq, eləndi 8. Daha sonra biz 13-ü almaq üçün də bundan əvvəlki 2 dənə həddi toplayırıq. 5 ilə 8-i toplayanda bu elə 13. 13-dən sonrakı həddi almaq üçün, yəni 21-i almaq üçün də bundan əvvəlki 2 dənə həddi, yəni 8-lə 13-ü toplayırıq. Bu da bizə verir bu 21-i. İndi 34-ü almaq üçün bundan əvvəlki 2 dənə həddi toplamalıyıq. Yəni 13-lə 24 21-i toplamalıyıq. Bu da bizə verər 34-ü. Deməli biz belə deyirik ki, bu 8-ci həddini almaq üçün nə edirik? Bundan əvvəlki 2 dənəsinı topluyuruq. Bu olur Fibonacci ardıcıllığı. Məsələn 13-cü həddi necə alırıq? Daha doğrusu 13-cü həddini necə alırıq? Deməli, indi baxırıq. Deməli, deyir n ≥ 2, yəni 2-ci həddən başlayaraq. Bu 1-ci həddir. Bu 2-ci həddir, bu 3-dür, bu 4-cü həddir, bu 5-dir, bu 6-cı həddir, 7, 8, bu da 9-cu həddir. 2-ci həddən başlayıram. İndi nəyə baxırıq? Deməli, e, 2-ci həddən başlayarıq. Deməli, bax, burada 4-cü həddimiz nəcisdir? 3-dür. Biz bu 3-ü üçü almaq üçün nə edərik? Bundan əvvəlki 2 dənə həddi toplayırıq. Bu 1-lə 2-ni toplayanda bizə verir 3-ü. Deməli 1-lə 2-ni topladı, bu elədir 3. Bu 5-i, yəni 5-ci həddi tapmamız üçün də bundan əvvəlki 2 dənə həddi toplayırıq. Yəni bu 2-ni və 3-ü toplayırıq. Bu da 2-ni 3-ü toplaya neçə edir? 5. Bu da bizə verir növbəti həddi. İndi digər hədd, yəni 6-cı həddi, 8-i tapmamız üçün də bundan əvvəlki 2 dənə həddi toplayırıq. Yəni bunların 2 dənə əvvəlki həddin cəmi bizə bu 8-i verir. Deməli bu 3-ü ilə 5-i toplayanda neçə eləyir? 8. İndi 8-dən sonrakı hədd 13-dür. Bu 13-də özündən əvvəlki 2 dənə həddin cəminə bərabərdir. Yəni bu 5 ilə 8-in cəminə bərabərdir. 5 ilə 8 toplayanda 13 eləyir. Daha sonra bu 13-dən sonrakı hədd 21-dir. Bu 21 də özündən əvvəlki 2 dənə həddin cəminə bərabərdir. 8 ilə 10-cu toplayanda bu da eləyir 21. Həmçinin bu 21-dən sonra gələn hədd 34-də özündən əvvəlki 2 dənə həddin cəminə bərabərdir. 13-ü 21-i toplayana bu deyilir 34. Bu deməli olur Fibonacci ardıcıllığı. Deməli Fibonacci ardıcıllığında biz hər hansı bir həddi tapmağımız üçün bunun belə deyək də bu həddən həddin özündən əvvəlki 2 dənə həddini toplayırıq. Yəni bu 2 dənə əvvəlki hədd bizə bu həddi verir. Deməli bu da Fibonacci ardıcılının düsturudur. Yəni fn+1 nəyə bərabərdir? fn-1-in fn-ə Yəni biz sonrakı həddi tapmağımız üçün bundan əvvəlki 2 dənə həddi toplamalıyıq, bu biz bizə həmin həddi verəcək. İndi bizə deyir ki, daha 3 addımda davam edin. İndi 3 dənə hədd yazmalıyıq. İndi biz sonrakı həddi tapmağımız üçün nə edərik? Sonrakı həddi tapmağımız üçün deməli bu 2 dənə həddi toplayarıq. 21 ilə 34-ü toplayanda deməli bu eynilər 55. Deməli sonrakı hədd oldu 55. İndi bundan sonrakı həddi tapmağımız üçün bu iki dənəsini toplayarıq. Yəni 34-lə 55-i toplayırıq. Deməli bu da bizə verər 89-u. 1 ikisini yazdıq, birində yazmalıyıq. İndi növbəti həddi də tapmağımız üçün bu 55-lə 89-u toplayarıq. 55-lə də 89-u toplayanda deməli buranı böyüdüm bir az. Ə e, deməli 55 89 toplasa, ilə 89-u toplasaq bu deyir 144. Deməli sonrakı hədd oldu 144. Deməli bu olur Fibonacci ardıcıllığı.